Qarabağ Komitəsinin son toplantısından sonra sizin çıxışınız böyük müzakirəyə səbəb oldu. Ümumiyyətlə orada nə baş verirdi və belə deyək, sizin fikirləriniz yəqin ki, bir neçə müddətin cəmləşmiş fikirləri də orada səsləndirdiniz. Qarabağ Komitəsində mən bəyanat verdim ki, Qarabağ kimi ülvi bir məsələdə möhtəkirlik alver eləmək olmaz. Qarabağ Komitəsini döndərək hakimiyyətin bir şöbəsi eləyiblər. Yerdən replikatdakılar ki, kim dedim siz. Və bu bir neçə ayda yığılan şeydir. 5 dəfə müraciət ediblər, mitingə icazə verilmir, gələn məhkəməyə müraciət eyni, qırıq patifon kimi eyni havalar çaldır. Ona görə də mən bəyanat verdim, çıxdım. Daha doğrusu mən 2-3 ay bundan qabaq çıxmaydım. Bəyanat verən xətrin çox, sizin bəyanat verən xahiş edildi, ona görə də almışdım. Ona görə də bəyanat verdim. Konkret hansı faktor əlinizdə var ki, yəni saxtakarlıq var, düşünürsünüz? Yox, faktor yoxdur. İclasın gedişi onu göstərir, müzakirələr onu göstərir ki, hakimiyyətlə əli bir olub Qarabağı azaltmaq, onu eləmək, Qarabağ hakimiyyət haqqında danışmaq olmaz. İskəndər Həmidov miting çağırışına qol çəkməsi, mitingdə çıxış eləməsi. Çünki mən hamıdan fərqli olaraq bilirəm ki, Qarabağın azadlığı dövlət eləməlidir. Müharibəni dövlət eləməlidir, xalqına kömək eləyər, biz də kömək eləyər. Bunu eləmirsə, deməli, bunun günahlıqları o hakimiyyətdir. Bax, belə çıxışları. Sonra da çıxışdan sonra da hətta mənə müzakirə elədilər ki, gələk elə çıxış eləməyədim. Gördüm ki, biz silətlər tamamilə prezident aparatında nə tər çıxışlar olursa, elə çıxışlar istəyirlər olsun. Orada çox keyfiyyətli, yaxşı insanlar var, vətənə vurğun, torpağa vurğun insanlar var. Əfsuslar olsun ki, mən gedəndən sonra da xeyli adam çıxıb gedibdi. Hamısını dəvət edirəm, gəlsinlər, biz Qarabağ Komitəsi yaratdıq. Bildirilir ki, siz bir neçə üzvlə əvvəlcədən razılaşmışsınız ki, sizin çıxışdan sonra sizin ardınıza onlar da istifa. Bu qədər yalan, bu qədər nənkor yalan, yalan, açıq yalan, hayatsızcasına yalan mən birinci dəfə görürəm. Həmin insanlardan soruşuyorum, biriyle mənim söhbətim oldu, mən özümə cavab deyirəm. Kim də çıxacaq və mənim kimi yaqın düşünən vardı. Sadəcə olaraq bir qığılcım lazım idi ki, çıxsınlar qığılcımı mən yarattım. El hərəkatının rəhbəri sizin haqqınıza səsləndiyi fikirlərdən yəqin məlumatınız var. Elfan bəy. Kim? Elfan bəy. Mən sənin yaxşı olan deyirəm, sən məndən kişilər haqqında soruşur. Yox, sizin haqqınızda bəzi fikirlər səsləndirib, yəqin siz də münasibət bildirmək istəyirsinizsə. Özü bilir nə şey deyir, mən hakimiyyətin örgədir, mənim üstünə salan adamlara cavab vermək istəmirəm. Mən İlham Əliyevə cavab verirəm. O hardan yaranıb, hardan çıxıb, özü bilsin, Allaha bilsin. Amma onların babaları maya görə kürək yerlərsə, o yesindir. Allah xoşdur. Yəni düşünürsünüz ki, onun səsləndiyi iddiamlar tamamilə əsassızdır? Tamamilə. Hafiz Hacıyevdən soruşun, desin o kimdir. Hacı Əbdüldən soruşun, desin o kimdir. Eldar Namazovdan soruşun, desin o kimdir. Mən heç onları təkrar eləmək istəmirəm. Mən yenə deyirəm, o yaxşı bir el misalı var. Deyir, kişi söhbətinə qarışma. Mən ona deyirəm, kişi söhbətinə qarışma.